Hamını salamlayıram. Hər vaxtınız xeyir. Bu günlərim danışmaq istədiyimiz, bölüşmək istədiyimiz mövzu yenə də psixologiyadır. Həm insanın psixoloji durumu, həm fizioloji durumu. O barədə danışmaq istəyirdik. Keçən dəfə danışdığımız, bölüşdüyümüz mövzu sürətli yaşamla bağlı idi ki, fərqində olmadan sürətli yaşamaq negativ yerləri qapı açacaq. Bu qapılardan biri haqqında bugün sizlərlə bölüşmək istəyərdim. Bu qapılardan biri qınamaqdır. Və bu qapı, qınamaq qapısı, bu özü də başqa bir yesuli qapıdır. Təbii ki, negativə doğru qapıdır ki, insan qınamaqla məşğul olur. Bu qınaq hissini, ümumiyyətlə, bu sürət yaşamaq potensialında hansı şuura əsasən, hansı məlumata əsasən bu belə aktivləşir. O ölüm qorxusu ki var insanda, şuuraltı formalaşmış ölüm qorxusuna əsaslanır. İnsan sürətli yaşam götürür və bu yaşamda təbii ki, onun sürətinə çatmaq mümkün olmasa, təbii ki, o qınayacaq. Özünü birinci, sonra bu qınama kifayət eləmir. Təbii ki, ətrafı başlayacaq qınamağa. Təbii ki, nəinki ətrafı, hətta təbiət aləmində qınamağa keçir. Yəni, qınaq, yenə dediyim kimi, bir çox yerlərə negativ mənada qapılar açır ki, insanı komfortda qalmağa qoymayacaq. Yəni, hər halda onu narahat eləməyə başlayır, ya xəstələndirəcək onu psixoloji ya fizioloji. Çünki insan dediyimiz kimi sözdür, tərkib hissəsi, insanın %99% sözdür, məlumatdır. Yerdə qalan o 1%-dən da az hissəsi material tərəfidir ki, insanın şuuru ancaq şuur şəkildə maddi gözlə ancaq onu görür. Şuur və fikir mexanizmi ilə ancaq gördüyünə əsasən danışır, hərəkət edir. Bu da təbii ki, onu zəif salır, nöqsanlı kimi göstərir. Amma belə deyil, təbii ki, insan dünyaya nöqsanlı varlıq kimi gəlməyib. İnsan hər bir potensialı aktiv, möhtəşəm bir varlıq kimi bu dünyaya gəlib. Elə şuuraltıdan ibarətdir, elə şuuraltı kəşf olunmaqdan ötürü gəlib ki, həqiqətlər üzrə çıxsın. Həqiqətləri, yəni özünü kəşf eləsin. Bu insan ya özü elmi əsaslarda, hansısa bir elmi dərəcədə olmalıdır ki, özünü kəşf eləsin, ya da kimsə, hansı bir müdrik, möhtəşəm bir şəxs ki, onu kəşf edəcək ki, tarix boyu belə olubdur, var və olacaqdır ki, həmişə də müdrik, möhtəşəm insanlar ki, olublar və var. Yəni, olublar deməzdim, elə vibrasiya olaraq həmişə də vardılar, dövriyyədədirlər. Onların dövriyyəsinə əsasən bu günlərim biz hərəkətliyiz, biz də danışırıq, məsələn, danışırıq. Çünki onların elmi tükənmir, sonsuzdur. Yəni, onlar maddi gözlə onları görmək olmasa da, onlar dövriyyənin tərkib hissəsidirlər. Bunu insan biologiyası elmi deyir, bunu kvant biologiyası sübut edir və bunu bütün səmavi kitablar birinci əslində sübut edib ki, insan çox dəyərlidir. Yəni, bu dünyada insan, dünya dediyimiz ki, dünya həmişə demişik ki, dünya aşağı bir yerdir falan. Təbii ki, söhbət planetdən getmir, yəni planet fikrimizə gəlməsin. Çünki planetin özü çox gözəldir, yaradılış baxımından o da möhtəşəm, təkrar olunmazdır. Söhbət insanın öz dünyasından söhbət gedir, yəni öz düşüncə tərzindən söhbət gedir, şuuraltı düşüncə tərzindən söhbət gedir ki, nə toparlayıb və nəyə uyğun hərəkətləri, nə götürür oradan, hansı hallar, hadisələr baş verir ki, o məlumatlar şuuraltı aktivləşir ki, şuura gəlir və insan ona uyğun hərəkətdə olur. Bir çox hallarda da ki, bu dediyimiz kimi, yəni insanları əzməklə, insanları incitməklə, özümüzü incitməklə və yaxud da xəstəliklər də müşahidə olunur həyatımızda.
Bu yəni insanın yəni şuurla hərəkət nəticəsində baş verir. Amma kəşf olunan insan, özünü kəşf eləmiş insan, müəyyən qədər özündən xəbəri olan insan fərqindəlik yaranır onda və qınaq tipli və yaxud da ki, hansısa bir neqativ xüsusiyyətlər aktivləşdirilmiş şəkildə ünsiyyətə girmir. Düşünülmüş şəkildə, yəni tam anlam baş verir ki, o anlama əsasən hərəkətdə olur ki, nə baş versə, səbəb və nəticə qanununa bağlayır, ona uyğun hərəkətdə olur, heç nəyi təsadüf bilmir. Çünki təsadüf adında belə bir şey ümumiyyətlə yoxdur. Bizə həmişə deyiblər ki, bizi primitivləşdiriblər, deyiblər 3%, 5% beynimiz işləyir, amma bizim 3-5% beynimiz işləmir. Biz bu dünyaya 3-5% beyinlə gəlməmişik biz bu dünyaya tam kamil şəkildə hər şey 100% normal bildiyimiz, yəni nə qədər bilə biləcəyimiz qədər nöqsansız və möhtəşəmdir.